Bugünkü icmalın qəhrəmanı Fiat Tipo'du, olduqca maraqlı avtomobildir və rəqabətli bir segmentdə çıxış edən bir avtomobildir. Bu model xəttində Fiat'ın Linea modelini əvəz etdi. Ümumiyyətlə, Fiat istehsalçısının tarixinə diqqət yetirsək, bugünkü nəhəng konsept 1899-cu ildə yaranılan dərhal sonra yük maşınları, avtobuslar, hətta gəmi və təyyarələr üçün mühərriklər də buraxıb. O ki, qaldı minik avtomobillərinə, ilk dövrlərdə əsasən bahalı və prestijli modellərdən başlayan istehsalçı az sonra müxtəlif avtoidman yarışlarında qələbələr əldə etməyə başlayır. Bunun sayəsində marka olduqca populyarlaşır və kompaniya kütləvi avtomobillər istehsal etməyə başlayaraq xalqa daha yaxın mövqe tutur. Satışa çıxarılan ilk modellər Fiat Balilla və Fiat Topolino olur. Təəssüf ki, İkinci Dünya müharibəsinin bombardmanları Fiat zavodlarından da yan keçmir. Bütün sexlər xarabalığa dönür. Lakin müharibə bitdikdən sonra Fiat yenidən geniş xalq təbəqəsi üçün avtomobillər buraxmağa başlayır. Onlardan ən populyarı əlbəttə Fiat 500 olur. Daha sonra əfsanəvi Fiat 124 STR-də istehsal olunan Jiguli üçün prototip rolunu oynayır. Bugün isə Fiat ən müasir tələblərə cavab verən model sırası ilə övünə bilər. Fiat Tipo hatırlayırsa 2015-ci ildə İstanbul Beynəlxalq Avtoşousunda ilk dəfə olaraq göstərildi və bir il sonra 2016-cı ilin artıq Cenevrə Beynəlxalq Avtoşousunda dünya premierasının şahidi olduq. Avtomobil çox maraqlı avtomobildir. İlk növbədə ön hissəsini qeyd etmək istəyirəm. Avtomobil çox ciddi görünüşə malikdir. Onun ciddi gözləri və olduqca maraqlı dizayna malik radiator toru xarakterik bir dizayn bəxş edir bu avtomobilə. Arxa hissədə isə bilmirsən bumeranga və yaxud sual işarəsinə bənzəyən arxa fənərlər olduqca yaraşıqlı görünür. İstehsalçı kuzova 8 ilə yaxın zəmanət verir və hazırda biz poligona yollanırıq ki, bu avtomobillə daha yaxından tanış olaq. Maraqlıdır ki, yeni Fiat Tipo sedan işıq üzü görən kimi prestijli Auto Best mükafatına layiq bilindi. Məlumdur ki, onun dizayn üzərində Fiat Chrysler Automotive Alliansının öz mütəxəssisləri çalışıb və büdcə avtomobil üçün yetərincə yaraşıqlı və yapışıqlı eksteryer ortaya çıxara biliblər. Avtomobil qarşıdan, yandan, arxadan, istənilən baxış bucağından balanslaşmış görkəmə malikdir. Fiat Tipo ABS, VDC kimi aktiv təhlükəsizlik sistemləri ilə təchiz olunur. Pasiv təhlükəsizlik siyasına ön və arxa, eləcə də pərdə tipli hava yastıqları daxildir. Yüngül ləhimli disklər, kondisioner, audio sistem, USB, AUX portları, Bluetooth, bütün bunlar avtomobil sahibini şübhəsiz sevindirəcək. Salonda sizi rahat oturacaqlar, keyfiyyətli materiallar qarşılayacaq. Multifunksional sükan olduqca rahat, cihazlar paneli informativdir. Fiat Tipo 3 növ mühərriklə istehsal olunur, Azərbaycanda rəsm edilir 1,6 litr həcmli mühərriklə hərəkətə gələn Tipo təqdim edir. Onun 110 at gücü var. Sürətlər qutusu 6 pilləli avtomatdır. Bu tandem 1700 kg çəkisi olan avtomobilə saatda 100 km sürətini 11,5 saniyə bəxş edir. Maksimal sürət saatda 192 km-dir. Əlbəttə, Fiat Tipo yarış avtomobili deyil, ailə üçün şəhər avtomobilidir. Bunun üçün o yetərincə funksional və qənaətçildir. Yanacaq sərfiyyatı şəhərdə 10, şəhərdən kənarda 7,6 litr, yanacaq çəninin həcmi isə 45 litrdir. Bugünkü icmal üçün Fiat Tipo avtomobilini təqdim etdiyinə görə rəsmi dilər Avtolüks kampaniyasına təşəkkür edirik.